Realda hörmətli tamaşaçılar, bugün, yəni avqust ayının 26-sında Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və 1-ci Vitse Prezident Mehriban xanım Əliyeva Xəzər rayonunun Buzovna qəsəbəsində yerləşən gördüyünüz bu 7 mərtəbəli yataqxananın açılışında iştirak ediblər. Qeyd etmək istəyirəm ki, yataqxana bundan öncə qəzalı vəziyyətdə və yaşayış üçün yararsız vəziyyətdə olduğundan binada təmir işləri görüldü və yenidən qurma tikinti işləri artıq yekunlaşdırılıb. Qeyd etmək istəyirəm ki, binanın sakinləri 2019-cu ilin noyabr ayında Heydər Əliyev fonduna binanın qəzalı vəziyyətdə və yaşamaq üçün yararsız vəziyyətdə olduğu ilə bağlı məlumat verdilər və 2019-cu ilin noyabr ayının 11-də Heydər Əliyev fondunun əməkdaşları əraziyə gələrək mövcud vəziyyətlə tanış oldular və 2019-cu ilin dekabr ayından etibarən binada təmir işləri başladıldı, yenidən qurma işləri başladıldı və binanın sakinləri kirayə mənzillərə köçürüldülər. Artıq təmir işlərinin başlamasından 8 ay ötür və gördüyünüz kimi bina tam hazır vəziyyətdədir, təmir olunub. Bina barədə istəyirəm qısa məlumat verim. 99 mənzildən ibarət binada bir otaqlı 81 ədəd mənzil var, 14 ədəd 2 otaqlı, 4 ədəd isə 3 otaqlı mənzil var. Mənzillərin hər biri tam təmirlidir və yaşayış üçün əlverişlidir. Burada lövhələrdə binanın tikintidən öncə olan vəziyyəti ilə bağlı fotoşəkillər var. Gördüyünüz kimi doğrudan da qəzalı vəziyyətdə olub, həm binanın daxili, həm də xarici yaşamaq üçün yararsız idi. Amma artıq əyani olaraq da görürük ki, bina təmir olunub bitdikdən sonra yaşayış üçün hər bir şərait qurulub. Qeyd etmək istəyirəm ki, mənzillər fərdi kombi sistemi ilə təchiz edilib, sanitar qovşağı və hər birinin ayrıca mətbəxi var və demək olar ki, istənilən ailənin yaşaması üçün hər bir şərait qurulub. Binanın sakinləri ilə danışacağıq, onların fikirlərini öyrənəcəyik və binanın içində yaradılan şəraitlə bağlı növbəti reportajlarımızda sizə daha ətraflı məlumatlar verəcəyik, siz isə realı izləməkdə qalın.